Zaman Eşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 28, sual 3. Bu sualımız ardıcılık bölmesine aittir. Gördüğümüz kimi bize müəyyən şəkillər verilmişdir. Ağac şəkillərinin içərisində isə ədədlər göstərilmişdir. Bu ədədlərimiz müəyyən ardıcılığa əsasən düzülüb və ilk ədədimiz 2 ədədidir. Oxun istiqamətində, yəni qeyd etdiyim oxun istiqamətində ədədlər ardıcıl şəkildə düzülüb. Biz bu ardıcılığın nədən ibarət olduğunu müəyyən edib sualımızı tapmalıyıq. İlk ədəddən başlayaq. 2 üstə gəl 4 bərabərdir 6. Eyni istiqamətdə davam edirik. 6 üstə gəl 4 bərabərdir 10. Yenə də 10 üstə gəl 4 bərabərdir 14. Və 14 üstə gəl 4 bərabərdir 14 üstə gəl 4. 4 üstə gəl 4 8 1 olduğu kimi aşağıya yazılır. Ardıcıllığımız üstə gəl 4 ardıcıllığı oldu. Bu bir istiqamətli ardıcıllıqdır. Yəni ədədlərimiz hər bir ədədin üzərinə 4 gəlinməklə digər ədədi əldə etdik. Ədədlərimiz üstə gəl 4 ardıcıllığına əsasən düzülüb və sualın 18-ə bərabər olduğunu müəyyən etdik. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.